İranda 7 Azərbaycan fəal həbs olunub. Bu barədə Azad İran Telegram kanalı məlumat yayıb. Şərqi Azərbaycanın əyalətinin Məlikan şəhərində olan Vahid Həmidi, Həmid Vahidi, Sina Farabi, Babək Nemətzadə, Aydın Fərəczadə, Rıza Məhəmmədi və Əkbər Fəthi adlı fəallar həbs olunublar. Qeyd edilib ki, Tehranda saxlanılan Vəhid Əli Qulupur evin zindamına, qalan 6-sı isə Marağa şəhər həbsxanasına köçürülüb. Fəalların həbs səbəbləri barədə dəqiq məlumat əldə etmək mümkün olmayıb, lakin onların etiraz aksiyaları ilə bağlı saxlanıldıqları güman edilir.